Yəni polis var, o araşdırılır. Onlar tam nə deyəcək, onlar bilir. Biz bir şey deyə bilmərik. Mən siz görmüşsünüz. Yox, görmə deyə bilmərik. Yəni polis var, onlar araşdırar. Görmüşəm. Çağırıblar hamısını, dindiriblər və polis də gəlib araşdırılıb. Onlar Məktəbə tam o sözdür deyəcək. Baba Əliyar müəllim, bəli, Əliyar müəllimi şəxsən mən heç üzdə tanımırdım, amma mən indi gördüm bunu. Abana bu müəllimin nə qədər adı hallanar? Deyib, katibəsi, uşaq əliyar çıxıb məktəbdən. Deyib ki, ay bala, sən niyə ağlayırsan? Deyib, müəllim mənim başlayıb əlləşdirməyə, əl atmaq oramam. Siz də deyirsiniz ki, üzr istəyirəm. Deyirsən ki, hələ bir şey qızı gətir. A, əfdir, ay bala, bizim... Yəni, o lazımsız şeylərdir. Kifayət qədər mənə elə gəlir ki, burada əyləşənlərin hamısına məlumat verdim. Bu məsələ araşdırılacaq. Əgər təsdiqini tapacaqsa, sözsüz ki, o məktəbin direktoru ifşa olunacaq. Və o vəzifədə çox güman ki, Təhsil Nazirliyi tərəfindən buna münasibət bildirilib, həmən vəzifədə saxlanması da mümkün olmayacaq. Ona görə də hal-hazırda məktəb direktorundan bağlı müraciət olunub hüquq-mühafizə orqanlarına və hüquq-mühafizə orqanlarına da bu araşdırma gedir. Yaratmayıb ki, əxlaqsız yuvalar bizim uşaqlarımızı göndəririk. Pozğun Suxtakələ kəndindən gəlib, əxlaqsızdır bizim nəvələrimizə, nəticələrimizə, uşaqlarımıza belə alçaqlıq eləməyə. Bunu heç bir adam götürməz. Qeyrətləri olsun, namusları olsun. Biz kəndin cəmatı, hamı ayağa qalxacaq. Bu işin dalında durmuşuq. Prezidentimizdən belə, onun yoldaşı Mehriban Əliyevdən belə, hamısıyla biz əlaqə saxlayacaq. Xahiş eləyirik, bu işə bir ölçü götürsünlər.